Salam axşamınız, gecəniz xeyir olsun. 13 sentyabr. Deməli gecə saat 2-yə qalıb. Bu dəqiqələrdə yəqin ki xəbəriniz var. Müdafiə Nazirliyinin məlumatını diqqətinizə çatdırmaq istəyirəm. Sentyabrın 12-sində gecə saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətində geniş miqyaslı təxribat törədib. Demək, diqqətinizə çatdırım ki, Ermənistan silahlı qüvvələrinin Basar Keçər, İsti Su, Qara Kesə və Gorus yaşayış məntəqələri istiqamətində yerləşən bölmələr tərəfindən Azərbaycan ordusunun Daşkəsən, Kəlbəcər və Laçınlı rayonları ərazisindəki bəzi mövqələri, sığınacaqlar və dayaq məntəqələri müxtəlif çaplı silahlar, o cümlədə minatanlardan intensiv atəşə tutulub. Nəticədə şəxsiyyət arasında itkilər var. Hərbi infrastruktura ziyan dəyib. Saat 2 tamamda və bəlkə də bir neçə dəqiqə sonra artıq briefing başlayacaq. Müdafiə Nazirliyinin briefingi olacaq. Gecənin məlumatı bu idi. İzləyək, briefingdə də yəqin ki, ətraflı məlumat veriləcək. Təşəkkür edirəm.